Hər vaxtınız xeyir olsun sevimli kanalın sevimli tamaşaçıları. Oyun və kino OK efirdədir. Oyuncu rubrikasında PlayStation 4-də UFC 2 oyununda oyuncu axtarıram. Oyuncu axtarıram ki məni uçsun. Və qonağımız Azərbaycanın xalq artisti Faiq ağayı bizimlədir. Hoş gəlmisiniz Faiq müəllim. Hoş gününüz olsun. Təşəkkür edirəm dəvətə görə. İlk buraxılışınızdır. Bəli. Uğurlu olsun, xeyir olsun. Sağ olun, çox sağ olun. Xeyir duaya görə təşəkkür edirəm sizə. Və İlk buraxışımızdır. Sizin PlayStation ilə oynamışsınız, oynamamışsınız? PlayStation 4, UFC 2. PlayStation 3, 2 ilə bilmirəm, mən ilk dəfə oynayacağım. Doğrudan heç xəbərim yox. Hələ bu vaxta qədər, yəni heç vaxt oynamamışsınız? Yox, heç vaxt. Yasifdə. Həm ya o sifdə, həm ya bu sifdə. Həm verilişimizin sifdəsi, həm də sizin PlayStation ilə tanışılmamızın sifdəsi. İlkdir mənim üçün. Aha. Ümid edirəm ki... Onu indi zaman gətirəcək. UFC 2 isə burada qırğın olacaq. Görək kim kimi döyəcək. Baxaq da. Başlaya bilərik. Başlayaq. Getdik. Deyirəm bəlkə birinci məndən başlayaq. Birinci mənə döyüşçü seçək, sonra ses seçərik. Müslidir ya orada. Mən Müslidirlə davaya girməyəcəm. Oxşarını axtaraq. Oxşarını axtaraq. Gəlin özümü oxşayanı axtaraq görək. Kimi tapırıq? Yox, bu da oxşamır mənə. Məsələn, bu oxşuyur, bu saqqalı, saç düzümü mənə oxşuyur. Hə, oxşuyur. Bunu seçə bilərik. Olsun, Conor McGregor. Aha. İndi mən? İndi mən bunu seçdim. Aha, indi sizə keçək. Məsələn, bu sizə oxşamır. Bu da, bu da getdi. Bu heç oxşamır. Əsr, əsr sizə oxşurum hələ. Doğru, sinəsində də nəsə yazıb. Sinəsində nəsə yazıb. Yaxşı, paltarı necə seçirik? Paltarı, bunu seçək. Bunu seçdik. Bu sizə oxşadı da bunu seçdik. İndi məsələn, nə rəng istəyirsiniz? Qara olsun. Qara olsun, qara. Başladıq. Sizə hazırsınız, başlaya bilərik. Döyüşə. Başlayaq. It's a lightweight bout between Conor, notorious for prank, and Assassin. Heyecanlanma. Sanki özümüz çıkmışıq döyüşə. Təbii. Uzmanı da bacarım. Artık söyleyeyim. Bilmiyorum, arkadaşı galip olmuş. Ayda, bu ne diyor? Bu əsr, etməksə al. Ümid gəlir. Ümid gəlir. Komandası ümid gəlir. Saqqalını burada saralıblar, ey amma. Döyük üçün. Küsüs olaraq hazırlar. Günəş altında qalıb saralı. Atması bir əla. Azərkeşlər, hər şey əla. Masaj. Yoxlayırlar. Ooo, həştlərin fikir verdiniz. Bayraq. Kapoya fikir verdi. Üçünə də bayraq. Aha. Aparıcı da. Başlayır artıq. Elan edir ki, hə, başlayır. Oba, 100 faiz. Hə, 100 faiz. 100 faiz əmin ola bilərsiniz. Başlayaq. Başlamaq üçün. Heçin, indi özü komanda verəcək, hakim. Həzanlı anlar, döyüş başlayır. Təqdim elədi döyüşçülər, hakim. Başladı. Oyun başladı. Aha, görək. Aha, hələ birinci kəşfiyyat xarakterli. Görək, o birinci kəşfiyyat xarakterlidir. Görək. Birinci yoxluyum. Sizin, görək, zəif nöqtə. Əsas zəif nöqtədir. Aha. Hələ ki, qorxuram da sizdə. Özüm üçün yerimdə durub sayıram. İlişdə qaldı. Yox, başlamaq lazım. Aha, yox, burda ki... Burda... Kriçoskanı xərar edəm. Saç getdi. Bəs deyiriz, birinci dəfədə oynayıram, amma... Onun üstünlüyü sizdən... Öyrənmək lazım.
Aha. Aha. Yavaş yavaş. Aha. Aşağıdan artıq zərbələr. İlk zərbələr, ilk qan. Artıq qan çıxdı. Hə, sinir sistemi zəif olan insanlar baxmasın. Ha, ha, ha! Yo, bu desən. Və bu. Və bu. Və belə. Aha. Və belə. Buna desən, buradan çıxmaq istəmir. Bu. Çıxmaq vaxtıdır, çıxmaq lazımdır. E, necə? Bak belə, bak belə, bak belə, bak belə! Hə? Hə? Üzmək olmaz. Olar. Olmaz. Olmaz! Yes! Birinci round. Mən bayaqdan çox özümü tərifləyirdim. Belə olmaz. Bu nədir doğru? Belə olmaz. Başladık. Başladık. Bu roundda öldü var, döndü, döndü yoktu. Ne oldu sen? Otta yanmaz, suda batmaz. Ne oldu? Ləqəbi sübut eləməliyəm ki. Hoppa! Bu ləqəbi sübut eləmək lazımdır. Çok qanlı idman oldu ya. Bu ha. Buradan sağ çıkmak özellikle böyle bir şey. Vaxt apar istiyorsan. Mən vaxt aparmıram. Mən bundan baş çıxartmak istiyorum. Ne olsun ki birinci roundda oldunuzsunuz. Mən bundan baş çıxartmam, bundan baş çıxartmam istiyorum. Bu gözünün altı qaralı var. Ama birinci raundda qələbə olar. Belə. Hələ bilmək olmaz, hələ vaxta var. Belə. Görək kim kim udacaq. Belə. Zərbənin təsirində kamera silkələndi hələ. Hə. Meydanın mərkəzinə. Başlayacaq. Qanlı döyüş burada davam edir. Öldü var, döndü yoxdur. Hop. Öldü var, döndü yoxdur. Qələbə! İkinci raund. Bir-bir. Təbii ki, hələ üçüncü round var. Oyun davam edir. Davam edir. Bana bak. Çok ha, çok belə. Oyunun travma veren oyun. Başlayalım. Üçüncü round. Hazırsınız? Halledici round. Başlayalım. Oyunun taleyi necə olacaq? Başlarız. Burada da öldü var, döndü yoxdur. Hesab 1-1. Görək kim kimə qalib gələcək. Yox, belə, istəyirsən belə geçir uzacam mən. Vur, vur! Durmaq lazımdır. Durmaq lazımdır. Bu... İş bağlı orada. Çıx oradan, çıx oradan, çıx oradan. Birinci növbədən çıxmaq. İkinci növbədən çıxmaq. Geçen böyle geçti uzacağım yok, böyle olmaz. Break. Aha. Meydanın merkezine. Gel, gel, gel. Aha, ne var? Gel bu, gel bu göre. Gel bu. Ala. Bak, tut. Geldi. Oh, böyle olmaz, böyle olmaz. Olar, ne şey olmaz. Hoppa. Tutmak lazımdı. Ha. Aa bu... Aa ne oldu bura? Bu yorulub ki bu təmiz... Üçüncü round. Öldü var, döndü yoxdur. Öldü var, var, döndü var, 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 var. Aa bunu batıracaq bu. Otla yanmasına batmaz, ucuzmaz. Belə olmaz. Au! Neyse, 100% ucuzacaq. Yox, belə olmaz. Oh! Roundda ya qələbə, ya da ki... Uduz... Olmaz, yox bu. Ne oldu buna? Adını batıracaq, o ben masla batmazsan sen. Aa yox bu. Vurdu buna, vurdu da, vurdu da, vurdu da, vurdu da. Oy da, bir de tepi ile dolu da vura bilmir bu. Tabrik ederim. Ben sıkıntı. Oyun bitti. Bir de tepi yumruk vura bilmir bu. Neynesin? Adımı batırdı, o ben mosla batmaz. Nersizi biz idare edildi. Ama doğru çok maraklı. Maraklı diyen var. Ha, uduzmak maraksız. Burnumdan getirdi oyunu. Ya neyini mi?
Adeten ilk defa oynayanda böyle adamı bəxti getirir deyilir. Ha. Ona göre... Yani bunun bəxt amirinden. Ha, yəqin ki mən sizin yerinizde olsaydım o kadar da təəssüflənməzdim. Ben dedim yəqin siz oynamamışsınız. Mən doğrudan arxayın çıxdı. Doğrudan oynamamışam. Mən də arxayınlaşdım da biraz o idmanda varaq elə şey. Arxayınlaşmaq olmaz. Həqiqətən də arxayınlaşmaq olmaz. Olmaz. Arxayının axırı da deyə budur. Məğlub oldum. 3-1 2-1 2-1 3-cü rantda siz qalib gəldiniz. Mən çox arxayın idim. Oltdayan mosta baxmaz. Adımı batırdım Marvin'e. Mən tez-tez dəvət edirəm, oynayacağım sizi. Təbrik edirəm. Qələbə münasibət edirəm. Təşəkkür edirəm, çox sağ olun. Siz də məni təbrik edirəm, məğlubiyyət münasibət edirəm. Məğlubiyyətlə mən... Məğlub olmağı da bacarmaq lazımdır. Təbrik eləmirəm. Yaxşı oyunçu ilə dağışdınız günləri. Onun o münasibətdə təbrik edirəm. Ve çok maraqlı idi. Doğrudan maraqlı keçdi oyun. Bu arada hə, bu animasiyanı eləyən dostlarımıza büyük teşekkür bildirirəm. Doğrudan çok hoşçakalın. İndi maraqlıdır. Bundan sonra siz PlayStation oynayacaksınız yoksa? Mən qorxuram ki, mən PlayStation alsam, mən bütün günü... Vaxtınızı ona əsr edin. Vaxtımı ancaq ona əsr edin. Ama maraqlı idi. Faiq bəy, Oasis Gül Salonu bizə gül göndərib. Oyuna geçelim. Ama oyunun qalibi için. Mənim dedim, oyunun qalibi mən olacağım. Teşekkür ederim. Oyunun axırında götürüm dedim. Çok sağ olun. Ama size kismet oldu. Buyurun. Gəşəngin, güzel günler sizin için. Dəvətinizə görə bir daha teşekkür. Siz sağ olun. Qələbəyə görə də buyurun. Qələbəyə görə də mən sizi təbrik edirəm. Teşekkür. Çok sağ olun. EA Sports. It's in the game.